leytinattan muayene edilen atası Cenab-ı Prezident'e özür istedim onun oğludur. En azından beni karar verse her şey yerinde müddetten artık asker kimi vatanıma hizmet etmek istedim. Çünkü benim hərbidən başka hiçbir sənətim yoxdur. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini bildirir ki, o Cəmşid Naxçıvanski adına hərbi liseyə, daha sonra isə Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olub. Əlavə edir ki, onu Ali Hərbi Məktəbdə müəyyən problemlər yaradaraq 3 il müddətinə həbs etdiriblər. Mən 3 il Cəmşid Naxçıvanski adına hərbi lise, 3 ildə Heydər Əliyev adına Ali Hərbi Məktəbi oxumuşam. Müəyyən problemlər yaradaraq məni Ali Hərbi Məktəbdən tutduraraq türməyə göndəriblər. Ondan sonra da 6 il onanı oxuduğundan sonra 3 il aldığında həbs müddəti körpəliyimdən ora getdiyimə görə əlimdə heç bir sənət sünətim yox, əlimdə heç bir işim yox, türmədən də gələndən sonra çox çətin, ağır vəziyyətlərdə qalmışam. Çünki körpəlikdən hərbi ilə məşğul olduğum üçün, vətəni sevdiyim üçün mənim yeganə bir arzum Azərbaycanın bayrağına sarılaraq Azərbaycanın ərazi bütövlüyündə gedən müharibələrdə vətən uğrunda şəhid olmaqdır. Hal-hazırda anam yox, atam yox, Allah ölənlərizə rəhmət eləsin, rəhmətə gedib ailəliyəm, evim yox, kirələrdə qalıram. Çox çətin bir vəziyyətdə kirələrdə qalıram, heç bir yerdə gəlir olmadığım üçün çox bir əziyyət çəkirəm. Hal-hazırda evsiz, eşiksiz. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edərək onun hərbiyə geri qaytarılmasını xahiş edir. Bundan əlavə, şikayətçi Mingəçevir şəhər deputatı və şəhər icra hakimiyyətinə səslənərək ev tikmək üçün ona torpaq sahəsi verilməsini xahiş edir. Ölkə prezidentindən, onun xanımından artıq dərəcədə xahiş edirəm ki, mənim tələbə yoldaşlarım bugünkü gündə ordumuzun zabitləridir. Mən bugünkü gündə ordunun zabiti ola bilməsəm də ən azından artıq dərəcədə xahiş edirəm ki, orduda vətən üçün nə isə eləməyə ölkə prezidenti məni xahiş edirəm artıq dərəcədə qaytarsın. Mingəçevir şəhərinin icra hakimindən, Mingəçevir şəhərinin deputatından artıq dərəcədə xahiş edirəm ki, mənə yaşamaq üçün ən azından Azərbaycan övladıyam. Azərbaycanda yaşadığım Mingəçevirdə özümə ev qaraltmaqdan ötəri torpaq versinlər. Heç olmasa mənə torpaq versinlər, daşdan, taxtadan düzəldərək aləmdən orada yaşayın.